İnce Sanat Gimnazyası'nda açık ders geçirildi. Əzizə Mustafazadənin ecazkar ifası və Azərbaycan ritmləri üzərində bərqərar olan fərqli rəqs nümunələri. Milli Konservatoriyanın nəzdindəki İncəsənət Gimnaziyasında bu həftə keçirilən açıq dərsdə iştirak edənlər, balaca rəqqasların kompozisiyalarından zövq ala bildilər. Çox çətin idi, çox çətin hazırlıq prosesi gedirdi, amma yenə də şagirdlərimdən çox razıyam və ona minnətdaram ki, baxmayaraq ki, qızdırmalı idi əksəriyyəti, amma gəldilər. Və mənə elə gəlir ki, yəni bizim tamaşaçılar da bunu yaxşı qarşıladı. Yəqin ki, bu sintezi Azərbaycanda eləmək olar. Xalq hərəkətlərini müasir musiqi ilə birləşdirmək o hər oğlun işidir. Mən qurudum qaldım, oturduğum yerdə mən atlanıb düşüm. Çiyinlərim tərpənirdi, ayaqlarım tərpənirdi, uşaqlar hərəkəti. İnanın ki, mən belə şey görməmişəm. Mən ümidvaram ki, bu rəqsinə o tək Azərbaycanda yox, gələcəkdə onun qastrolları olacaq. Çünki mən onu da demək istəyirəm ki, bunu niyə görə deyirəm? Çünki tez-tez bu musiqi məktəbinə, gimnaziyasına qonaqlar gəlir və buradakı uşaqların o məharətini bizim Azərbaycan rəqslərimizə çox maraqla baxılır və qarşılanır. Bu bir imtihandır. İmtihanda isə heç kəs həyəcandan sığortalanmayıb. Uşaqların ifasında hiss olunan əzimkarlıq, xırda nöqsan və texniki çatışmazlıqları arxa plana keçirdi. Və bu uşaqlar heç şübhəsiz sənətə sevgisi ilə bir zaman mədəniyyətimizi dünyada təbliğ edəcəklər.